Danışarkən haqqında danışdığınız yaxınınız da olsa ədalətli olun. Baxın, nə qədər gözəl ölçülər qoyub. Danışarkən haqqında danışdığınız yaxınınız da olsa, xanımınız, oğlunuz, atanız, ananız, əminiz oğlu, bibiniz qızı, kim olursa olsun, ədalətli ol. Bu mənim qohumumdur, sən bu tərəfə keç demə yəni. Baxın, sonra nə söyləyir? Allaha verdiyiniz sözə sadiq olun. Bax, gözəl insanlar, müsəlman olmaq Allaha söz verməkdir. Bu kəlmə-i şəhadət söyləyirik. Kəlmə-i şəhadət söyləməyin mesajı nədir əslində? Mesajı budur ki, Allahım, mən sənə söz verirəm ki, sənin buyurduğun kimi yaşayacağam. Baxın, Allaha verdiyiniz sözə sadiq olun. Allaha söz verirsiniz, bir sənət imzalayırsınız. Deyirsiniz ki, sizin buyurduğunuz kimi yaşayacağam. Allahın buyurduğu kimi yaşayacağam deyirsiniz. Allaha verdiyiniz sözə sadiq olun deyir. Sədaqətli olun. Baxın, nələri saydı doğru yolun ölçüləri? Allaha şərik qoşmayın. Ananıza, atanıza qarşı gözəl davranın. Ruzi qorxusu ilə övladlarınızı öldürməyin. Açıq və ya gizli heç bir günaha yaxınlaşmayın. Günahsız insanı öldürməyin. Yetimin malına toxunmayın. Ölçüdə, çəkidə aldatmayın. Danışarkən haqqında danışdığınız adam yaxınınızda olsa ədalətli olun. Yəni həmişə ədalətin yanında olun. Allaha verdiyiniz sözə sadiq olun. Allah nəyi açıqlamış oldu? Doğru yolun ölçülərini açıqlamış oldu. Bunları sayandan sonra Uca Allah buyurur ki, baxın, Bismillah, mənim dost doğru yolum budur. Saydıqlarımdır. O halda bu yolu izləyin. Fərqli yollara sapmayın ki, sizi onun yolundan uzaqlaşdırmasınlar. Yəni insan Allahın yolundan başqa bir yol seçməsə, şeytan onu uzaqlaşdıra bilməz. Yəni hidayətdən çıxara bilməz, dəlalətə sürükləyə bilməz.